Koronavirusa görə Azərbaycan da məhkumların cəzadan şərti olaraq vaxtından əvvəl azad edilməsi prosesi üzrə işlər davam etdirilir. Dünən martın 26-sında artıq 200 məhkum azadlığa buraxılıb. Penitensiar xidmətin mətbuat xidmətinin rəhbəri Mehman Sadıqov deyir ki, vaxtından əvvəl azad ola bilmək üçün qanunvericiliyə uyğun olaraq cəzanın növündən asılı olaraq cəzanın ya 4/3-ü, ya 3/2-si, ya da yarısı çəkilməlidir. Hazırda bu cür məhbusların işlərinə baxılması prosesi intensivləşdirilir. Özü də məhkumluq həyatı yaşamış AxıcaP fəalı Məmməd İbrahim deyir ki, onun məhbus olduğu zaman da bu cür vaxtından əvvəl azad etmə prosesi azı ayda 1 dəfə olurdu və bu zaman rüşvət amilə əsas rol oynuyurdu. Yəni biz olduğumuz müddətdə, biz gördüyümüz müddətdə heç kimi pulsuz buraxmırlar rüşvətlə. Bu iş rüşvətin həll olunur, əvvəlcədən çağırılır bunları, danışılır və rüşvətləri alındıqdan sonra bunlara vaxt təyin olunur, bir aydan sonra bunlar məhkəmə sərə və ifa buraxılır. Öz zonumuzdan öz cəza çəkmə müəssisəminə deyirəm ki, hər ay 30-40 nəfər, bəzən o 50 nəfərdə, 2 dəfə məhkəmə təyin olunur, 50 nəfərə qədər adam hər ay vaxtının əvvəl şərt cəzasına və məntəqə tipli cəza çəkmə müəssisəsinə göndərilir. 17 cəza çəkmə müəssisəsini hesabladıqda 30-40, 50 nəfər Orta hesablan 1000-ə yaxın, 700-800-900 min nəfərə yaxın adam hər ay e, deməli vaxtın əvvəl azad olunurdu. İndi bu 200 nə bu ay e, mart ayına girəndən 200 nəfərə qədər adam buraxılır hesabladı. Bu danışıqlarda gördüm ki, bir günə buraxılmır bu. Bayram günləri əlifəsində 200-ə qədər adam buraxılırdı. Bunun adı qoyulur ki, koronavirusla e, bağlı e, bulat tədbirləri idi. Məmməd İbrahim deyir ki, cəzasının bitməsinə hətta 2 ay müddət qalana dək o da vaxtından əvvəl buraxılması üçün müraciətlər edib, amma hər dəfə mənfi cavab alıb. Dediyinə görə qanunun bu tələbi əksər hallarda siyasi məhbus hesab olunanlara şamil olunmur. Penitensiar xidməti mətbuat xidmətinin rəhbəri Mehman Sadıqovsa bu iddiaları yalanlayır. Deyir ki, məhkumların işinə baxlan zaman yalnız qanunun tələbləri əsas götürülür. Orda demək, hans, hər hansı bir rüşvətdən sötkə gələ bilməz o biz. Amma eyni zamanda da, yəni bu komissiyalar artıq ıı, fəaliyyət göstərirlər. Amma bu bu mövcud vəziyyətdən bağlı bu məsələni bir daha da intensivləşdirməyi, yəni bu artıq video konfrans vasitəsilə bu həyata keçirilir, virtual qaydada. Yəni bu da həmin məsələni daha da birləşdirməyə kömək edir. Prezident yanında ƏF komissiyasının üzvü hüquqşinas Əli Məmməd Nuriyev də deyib ki, hazırda buraxılan şəxslər arasında fərq qoyulmur. Kiminsə vaxtından əvvəl azad olma hüququ yaranıbsa, qanunvericiliklə bu müraciətlərə baxılır. Əli Məmməd Nuriyevin sözlərinə görə, indi cəza müddəti 6 ay və daha az qalanlar şərtsiz olaraq azadlığa buraxılır və proses davam etdirilir. Hüquq müdafiəçisi Rəsul Cəfərovsa öz Facebook səhifəsində yazır ki, hazırda cəza müddətinin başa çatmasına 9 aydan az vaxt qalmış 12 siyasi məhbus var. Amma hələlik onlardan heç kim azadlığa çıxmayıb. Üstəlik onlardan bəziləri ilə bağlı cəza çəkmə müəssisələrindən narahat edici məlumatlar da gəlməkdədir. AxıCP fəalı Babək Həsənovun ailəsi iddia edir ki, Babək Həsənovun cəza çəkmə müəssisəsində qızdırması yüksəlib, səhhəti pisləşib. Digər siyasi məhbus hesab olunan AxıCP fəalı Orxan Baxışlının anası Kəmalə Rəhimova da deyir ki, oğlu ona qızdırmalı və boğaz ağrılarının olduğunu deyib. Peintensiyar xidməti mətbuat xidmətinin rəhbəri Mehman Sadıqovsa iddia eləyir ki, adı çəkilən məhbuslar da daxil həbsxanada hər kəs ciddi nəzarət altındadır. Koronavirusa yolxmuş məhbus aşkar edilmiyib. Yerli hüquq müdafiəçiləri Azərbaycanda 100-dən çox siyasi məhbusun olduğunu ittihaya etsə də, hakimiyyət heç kimin siyasi bağçlarına görə həbs olunmadığını bildirir. Dünyada yayılan koronavirusla bağlı cəza çəkmə müəssisələrindən məhbusların buraxılmasına bəzi ölkələrdə bir qədər də tez və daha geniş formada başlanıb. Məsələn, qonşu İran'da 70 minindən çox məhbus məsk koronavirusa görə müvəqqəti azadlığa buraxılıb.